şəhidimiz Talıbov Elimon Kamalovun şəhadətə yüksəldiyi gündür. Şirvan şəhərinin bir qrup qaziləri, icra nümayəndələri bu tədbirdə iştirak edir. Qanını, canını, ruhunu Allaha təslim edirəm. Elman qardaşım, şəhadətin mübarək olsun. 92-ci ildə bizim tanışdığımız Elmanla, bir məhəllə uşaqlığından da savay, Rusiyada oxuyan demək olar ki 70-80 nəfər uşaq Bakı Ali Birləşmiş Komandirlər Məktəbinə gəlmişik. Elman qardaşımızla da may ayının əvvəlləri, 92-ci il may ayının əvvəllərində tanışdığımız andan başlayıb. Avqust ayında biz leytenant hərbi rütbəsi alaraq cəbhənin müxtəlif istiqamətlərində gedən döyüş və döyüş bölgələrinə yollanmışıq. Rəhmətli ilə bərabər mənim 4 tankist qardaşım, yəni onun biri də solumuza şəhid olmuş Azadov Elçin, bir qardaşımızla Vəli Famil, Ağamalı kişinin oğlu, o itkin düşdü. Həyatdır da, 31-ci ilimdir Elman. Valla, mən sevinirəm ki, səhər kimi qardaşla tanış olmuşam, səhər kimi qardaşla dostluğum olur. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Amin. Bugün Talıbov Elmanın anım günü münasibəti ilə burada toplanmışıq bir qrup Şirvan şəhərindən olan qəhrəman qazilərlə, müharibə iştirakçılarıyla birlikdə. Və Allah dövlətimizi, millətimizi qorusun ki, dövlətimiz var olduqca, millətimiz var olduqca bütün şəhidlərimizin xatirəsi də yaşayacaqdır. Və bu bütün, belə deyək də, təkcə Azərbaycanda yaşayan azərbaycanlıların da eyni zamanda bütün dünya azərbaycanlıların xatirəsində yaşayacaq onlar. Çünki vətənin müdafiəsinə yollanarkən öz canlarını fəda edən şəxslər heç vaxt tarixdən, yaddaşdan silinməzlər. Təbii ki, onların xatirəsini əbədi tutmaq da, uca tutmaq da bizim öhdəmizə düşən vəzifələrdən biridir. Bütün imkanlar daxilində biz də daim bunun üçün səfərbər olmuşuq, çalışırıq və Allah bütün şəhid ailələrinə səbir versin deyəm. Şükürlər olsun. Şəhidlərimizin qisası alındı, qanları yerdə qalmadı və onları nümunə götürərək, Elmanı, onun timsalında bütün digər şəhidlərimizi nümunə götürərək, 2-ci Qarabağ savaşında da bütün əskərlərimiz, zabitlərimiz böyük qəhrəmanlıq göstərdilər və vətənin, belə deyək, ərazi bütövlüyümüzün bərpa olunmasında öz, belə deyək, canlarını, qanlarını əsirgəmədilər. Allah bütün müharibə iştirakçılarını qorusun, bütün şəhidlərimizin ruhunu şad eləsin, bütün yaralılarımıza şəfalar versin.